Salam, Səbail rayonu 91 sayılı məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Bugün biz sizinlə yalnız dönən kimyəvi reaksiyalarla əlaqəsi olan, kimyəvi tarazlığın yer dəyişməsinə təsir edən amillər mövzusu ilə tanış olub, bu dərs haqqında ətraflı söhbət açacağıq. Ortaya belə suallar çıxır. Kimyəvi tarazlıq nə vaxt baş verir? Bu kimyəvi tarazlıq vəziyyətini kimyəvi reaksiyalarda necə başa düşmək olar? Kimyəvi tarazlıq halını kimyəvi reaksiyalarda düzünə və əksinə dəyişdirmək olarmı? Kimyəvi tarazlığa təsir edən amillər. Sistemin bir tarazlıq halından digər hala keçməsi hadisəsinə kimyəvi tarazlığın yer dəyişməsi deyilir. Kimyəvi tarazlığın yer dəyişməsinə temperatur, qatılıq və təzyiq kimi xarici amillər təsir edir. Bu xarici amillər kimyəvi tarazlığın yerini dəyişir. Kimyəvi tarazlığın yer dəyişməsinə təsir edən xarici amillər çox vaxt xarici təsir də adlanır. Bu xarici təsirlərdən birinin yerini dəyişsək, bu zaman kimyəvi tarazlıq pozulacaq və müəyyən andan sonra yeni bir tarazlıq vəziyyəti yaranacaq. Kimyəvi tarazlığa 3 xarici amil təsir edir. 1. Temperaturun təsiri, 2. Qatılığın təsiri, 3. Təzyiqin təsiri. Temperaturun tarazlığa təsiri. Temperaturun kimyəvi tarazlığa təsiri termokimyəvi reaksiya tənliyinin istilik effektinə görə müəyyən edilir. Dönən reaksiyalarda düzünə reaksiyanın istilik effekti ilə əksinə reaksiyaların istilik effekti Q qiymətcə bərabər işarəcə əks olur. Burada amoniakın alınması, yəni düzünə istiqamətdə reaksiya ekzotermikdir, müsbət Q. Amoniakın parçalanması reaksiya tənliyində, əksinə istiqamətdə reaksiya endotermikdir, mənfi Q. Temperatur artdıqda tarazlıq endotermiki mənfi Q, temperatur azaldıqda isə tarazlıq ekzotermiki müsbət Q reaksiya istiqamətində yerini dəyişir. Deməli, göstərilən termokimyəvi reaksiya tənliklərində temperaturu artırmaqla tarazlıq sola, temperaturu azaltmaqla tarazlığı sağa yönəltmək olar. Reaksiyada iştirak edən hər hansı bir maddənin qatılığını artırdıqda, tarazlıq həmin maddənin qatılığının azalması, azaldıqda isə qatılığının artması istiqamətində yerini dəyişir. Məsələn, azotun hidrogenlə reaksiyasında amoniakın alınması reaksiya tənliyində azot və ya hidrogenin qatılığını artırdıqda tarazlıq sağa, yəni amoniakın alınması istiqamətində, azot və hidrogenin qatılığını azaldıqda isə sola, yəni amoniakın parçalanması istiqamətində yerini dəyişir. Deməli, göstərilən reaksiya tənliyində amoniakın qatılığını artırdıqda tarazlıq sola, azaltdıqda isə sağa yönələr. İndi isə gəlin, müxtəlif duz məhlullarının, qatılıqlarının kimyəvi tarazlığa təsiri video təcrübəsini nəzərdən keçirib müşahidə edək. Bu video təcrübədə dönən prosesdə iştirak edən dəmir trixlorid və kalium rodonit duzlarının məhlullarından istifadə edilir. Təcrübə üçün 3 ədəd konusvari sınaq şüşəsi götürülür. Sonra kimyəvi qıf vasitəsi ilə hər bir sınaq şüşəsinə eyni ilə 2-3 damcı dəmir trixlorid və 1-2 damcı kalium rodonit duzlarının məhlulları əlavə edilir. Bu zaman hər bir sınaq şüşəsində başlanğıc, yəni reaksiya daxil olan maddələrdən ibarət tünd qırmızı rəngli məhlul əmələ gəlir. Bundan sonra sınaq şüşəsində olan məhlulların rənginin tünd rəngdən açıq rəngə çevrilməsi üçün bu məhlulların üzərinə biraz 30 ml su əlavə edilir. Əvvəlcə birinci kolbaya 2-3 damcı şüşə pipetka ilə dəmir trixlorid məhlulu tökülür. Bu zaman məhlulda olan kalium rodonit duzunun qatılığı artır. Bu kolbada başlanğıc maddələrin qatılığının artması kimyəvi tarazlığı reaksiya məhsullarının alınması istiqamətində yerini dəyişir. İkinci kolbaya isə kalium rodonit duzu əlavə edilir. Bu zaman məhlulda dəmir trixlorid duzunun qatılığı artır.
Üçüncü kolbaya isə şpatelin köməyi ilə 1-2 damcı başlanğıc maddə deyil. Reaksiya məhsulu olan kalium xlorid duzu əlavə edilir. Məhlulun tünd rəngdən açıq rəngə boyanması müşahidə edilir. Bu kolbada kalium rodonit duzunun qatılığı azalır, reaksiya məhsullarının qatılığı isə artır. Deməli, buradan belə nəticəyə gəlmək olar ki, reaksiya məhsullarının əlavə edilməsi tarazlığı reaksiya məhsulları olan istiqamətdə yerini dəyişir. Təzyiqin tarazlığa təsiri. Təzyiqin tarazlığa təsiri o zaman özünü göstərir ki, reaksiyada qaz halında olan bir və ya bir neçə maddə iştirak etsin. Təzyiq artırıldıqda tarazlıq həcmin azalması istiqamətində, təzyiq azaldıqda isə həcmin artması istiqamətdə yerini dəyişir. Amoniakın alınması reaksiyasında 4 həcm qaz, yəni 1 həcm azot qazı və 3 həcm hidrogen qazı reaksiyaya daxil olur və reaksiya nəticəsində 2 həcm amoniak qazı alınır. Deməli, göstərilən reaksiya tənliyində təzyiqi artırdıqda tarazlıq sağa, azaldıqda isə tarazlıq sola yönələr. Temperaturun və təzyiqin amoniakın alınması reaksiyasına təsirindən belə demək olar ki, tarazlığı sağa, yəni düzünə istiqamətə yönəltmək üçün təzyiqi artırmaq, temperaturu isə azaltmaq lazımdır. Bəzi kimyəvi reaksiyalarda həcm dəyişmədiyi üçün təzyiq kimyəvi tarazlığa təsir etmir. Belə reaksiyalarda hər iki tərəfdə, sağ və sol tərəflərdə qaz halında olan maddələrin mollarının sayı bərabər olduğundan təzyiq kimyəvi tarazlığa təsir etmir. Məsələn, homogen reaksiyada hidrogen xloridlə reaksiyasından alınan H-xlor reaksiya tənliyində bütün maddələr qaz halında olduğu üçün molların sayı eyni olduğundan kimyəvi tarazlığa təsir etmir. Qeyd etmək lazımdır ki, bərk və mayı aqregat halında olan maddələrin molları da nəzərə alınmır. Məsələn, heterogen reaksiyada kömürün yanması reaksiya tənliyində karbon, yəni kömür bərk halda maddə olduğundan tənliyin və sağ və sol tərəflərindəki qaz halında olan maddələrin sayı eyni olduğu üçün təzyiq kimyəvi tarazlığa təsir etmir. Katalizator kimyəvi tarazlığa təsir etmir. Çünki katalizator həm düzünə, həm də əksinə gedən reaksiyaların sürətlərini eyni dərəcədə artırır. Bildiyimiz kimi katalizatorlar reaksiyanı sürətləndirən, lakin özləri sərf olunmayan maddələrdir. Katalizator kimyəvi tarazlığın yer dəyişməsinə bu səbəbdən təsir etmir. Katalizator yalnız kimyəvi tarazlığın yaranmasını sürətləndirir. İndi isə gəlin, kimyəvi tarazlığın yer dəyişməsinə təsir edən amillər mövzusu əsasında bir tapşırıq nümunəsini nəzərdən keçirək. Tapşırıqda qeyd edilir ki, düzünə istiqamətdə tarazlığı hansı tərəfə yönəltmək lazımdır. Göstərilən reaksiya tənliyində azot monooksidin azot dioksidə oksidləşməsi reaksiya tənliyində tarazlıq düzünə istiqamətdə təzyiqi artırdıqda sağa, temperaturu artırdıqda sola, oksigenin qatılığını artırdıqda isə tarazlıq sağa doğru yönələr. Tarazlığın xarici şəraitdən asılılığı 1884-cü ildə fransız alimi Le Chatelier tərəfindən müəyyən edilmişdir. Kimyəvi tarazlığın yer dəyişməsi Le Chatelier prinsipinə əsaslanır. Le Chatelier prinsipi belə ifadə olunur. Xarici təsirin dəyişdirilməsi zamanı kimyəvi tarazlıq bu xarici təsiri zəiflədən reaksiya istiqamətində, yəni düzünə və ya əksinə istiqamətlərdə yerini dəyişir. Le Chatelier prinsipi kimya texnologiyasında istehsal edilən məhsulların çıxımının yüksək olmasında, o cümlədən amoniakın sülfat turşunun istehsalında geniş tətbiq edilir. Bununla da biz sizinlə kimyəvi tarazlığın yer dəyişməsinə təsir edən amillər mövzusu ilə tanış olduq. Dərsimiz sona çatdı. Sağ olun.